Dünyada koronavirusdan 100 minindən çox insan həlak olub. Bir qaz reporta istinadən xəbər verir ki, bu barədə COVID-19 ilə bağlı hesablamalar aparan Johns Hopkins Universitetinin saytında bildirilir. Ən son məlumatlara görə dünyada COVID-19 infeksiyasından 102753 insan ölüb. Koronavirusa yol xanların ümumi sayı 1 milyon 698.271 nəfərə çatıb. Dünyada yeni növ virusa yoluxma ən çox ABŞ-da qeydə alınıb. Bu ölkədə 501.301 nəfər koronavirusa yoluxma diaqnozu qoyulub. İspaniyada bu rəqəm 158.273 nəfər təşkil edir. Siyahıda 3-cü yerdə 147.577 xəstə ilə İtalya'ya kararlaşıp, Fransa'da 125.931 nefer koronavirüs gazetesi geyde alınıp, Almanya'da son bir günde koronavirüse yolhanların sayında keskin artım geyide alınmayıp, bununla bile ölçede 122.171 nefer COVID-19 infeksiyası taşıyıcısı var.